uşaqlar, gördüyünüz işi sevin. Xahiş edirəm sizdən sevin. Çünki niyə görə? Vallahi elə insana gəlir ki, pul xətrinə gəlirlər. İşləməyə pula görə, neyəsə görə, vaxt keçirməyə gəlirlərsə, yəni ondan sonra gəlməməyimiz daha məsləhətidir. Çünki sevilən iş insanı ucaldır. Sevilməyən iş isə insanı alçaldır. Çalışın ki, işinizi sevəsiniz. Mənim 27 yaşım var, 10 ildir mətbəxdəyəm. Bir çox otel və restoranlarda işləmişəm, bir çox otel və restoranlarda baş aşpaz işləmişəm, şəxsi aşpaz işləmişəm. Sizdən də tek istəyəm odur ki, sevin. Əgər kimsə vaxt keçirməyə, bugün gəlib telefonla oynamağa, tak-tak yazışmağa gəlirsə, nəsə dərsə gəlib, iqra oynayırsa, qətiyyən insan vaxtınızı boş sərf eləməyin. Siz gənclərdən çox şanslıdır. Çünki bir pillə var ki, insanlar pillə bir-birinə ötürürlər. Yəni, bura əgər gəlmişsə öyrənməyə, çalışın ki, nəsə öyrənin. Düzdür, mən bilirəm, burada biraz çətinliklər çəkirlər, müəllimlər tərəfindən çətinliklər var, istədikləri ərzağı ala bilmirlər, mən bunu özüm müşahidiyəm. Sizdən qabaq bir dəfə də bura gəlmişəm mən. Amma əlimizdə olan bir şeyləri çalışır ki, sizə düz göstərik. Əgər bu lavaş tortilla lavaşın olursa, yəni mən bunu sizə deyirəm ki, bu lavaş tortilladandır. Amma bu tapa bilmədiyimizə görə biz bu lavaşdan istifadə edirik. Amma siz həmişə çalışın qeyd edin. Mən sizə baxıram, bir insan hələ bir əlinə ruska vərəq alıb qeyd eləmir. Mən özüm şef işləsəm də, mənim dəftərlərim, papkalarım yəni çoxdur. Mən özüm nəyə görsəm belə öyrənirəm. Qeyd edirəm. Çünki insan gördüyü hər şeyi qeyd edilməlidir. Bir də elə bir insan yoxdur ki, desin, mən mətbəxdə hər şeyi bacarıram. Yəni, hər şeyi bilirəm. Elə bir insan yoxdur. Yəni, çalışın, öyrənin. Nə qədər gec deyilsə, nə qədər 20, 21, 18, 17 yaşınız varsa, çalışın, öyrənin. Yəni, öyrənmək ayıb deyil, bilməmək ayıb deyil, soruşmaq ayıb deyil. Yəni, tez-tez soruşun. Biz hətta öz şeflər aramızda belə özümüzdən başqasına bir sual veririk ki, yəni, bunu mən belə eləyirəm, sən necəyə hazırlayırsan, yəni, düzgün yolu nədir? Yəni, dediyim kimi, hər mətbəxin bir sirri var, hər mətbəxin özünə aid bir yöntəmi var. Dediyim, əsas odur ki, nəyəsə başqalarına düzgün çatdırmaqdır. Mən yenə də sizə başa salam ki, bu olmalıdır əslində tortilla lavaşından, içində qarışıq mix pendirlər olmalıdır, cheddar, mozzarella, qalda pendir olmalıdır. Sos olaraq sivitili, orijinal sivitili istifadə olmalıdır, srirachası orijinal olmalıdır. Toyuqdur, toyuqdan istifadə edirik, marinadlanıb, hazırdır, toyuq okey, qarıqdalıdır. Fərqli yerlərdə fərqli reseptlər ola bilər. Yəni, hər insanın öz fərqli resepti var. Yəni, bütün hər yerdə eyni reseptdən istifadə olunmur. Adi bir qlazok da pişirsən, biri ya üstünə sumaq vurur, biri ya duz vurur, biri ya istiot vurur, fərqlidir. Yəni, başqa deyəcəyim heç yoxdur, amma xahiş edirəm, əgər kiməsə maraqlı deyilsə, kimsə öyrənmək istəmirsə, yəni gəlməsin. Çünki bunun sonra biz problemi biz özümüz iş yerlərində çəkirik. İnsandan soruşursan, öyrənmişsən, deyir, həm filan yerdə oxumuşam, qurtarmışam, gəlir, əlinə bıçaq ala bilmir. Amma burada sizə şərait qurulubsa, burada sizə belə bir gözəl fürsət verilibsə, belə bir, necə deyim sizə, hər şeyiniz varsa əlinizin altına çalışın, bunlardan istifadə edin.